Temur-u Famil Nurmammadoğlu 2016-cı ildə şanlı vətənimizin uğrunda şəhid olan Şəhid Pəncəli Temurovun qardaşı. Pəncəli haqqında danışaq. O xüsusi təyinatlı qüvvələrin hər kəs deyir ki, əfsanəsidir. Ümumiyyətlə, necə olur hərbi xidmətə belə deyək, gedəndən sonra qərar qəbul edir ki, bu peşəni seçəcək və bu 17 il ərzində Pəncəli Temurov necə tanınıldı o barədə? Əziz qardaş, inansız Allah'a and olsun, biz elə 5 qardaş olmuşuq. İçimizdə, yəni o böyükdən ikinci qardaşımız olur, böyükdən balacaya. Pəncəli Temurov elə qəhrəman kimi dünyaya gəlmişdi. Qəhrəman kimi doğulmuşdu. Allah'a and olsun deyirəm. Çünki kətdə onun böyük nailiyyətləri vardı. O cəngavərliyi ilə ad salmışdı, ad qoymuşdu. Pəncəli Temurov bəlkə də elə Xocalı hadisələrində o doğmuş uşaqları görəndə, o doğmuş uşaqları o vəziyyətdə görəndə həmişə nifrət hissi oyanmışdı ermənilərə qarşı onun ürəyində. O deyirdi ki, mən hərbi xidmətə gedəndə mən gedib o doğmuş uşaqların bir-bir onların qisasını alacağım. Və elə də oldu. Yegana bir şəhiddir ki, öz sağlığında öz qisasını almış bir qəhrəmandır. Valla, qəhrəmanlıq deyirlər, insan dünyaya gələndə qəhrəman kimi gəlmir. Dünyaya gələndən sonra qəhrəmanlığı qazanır. Sözün əsl mənasında Pəncəli Temurov qəhrəman idi. Nəyə görə? Çünki onun döyüş, 17 illik döyüş yoluna nəzər salanda bilinir ki, həqiqətən də Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda öz əl işini görən yeganə bir şəxsdir və öz toyunda da özünə şəhidliyi arzu elədi. Öz məqamına da çatdı. Həmişə evə də gələndə evimizdə elə bil ki, bütün nəsil yığışı da evimizdə toy olurdu elə bil. Allaha and olsun deyirəm. Pəncəli Temurovun gəlişi bizim üçün elə o vaxtı biz bilirdik ki, biz qəhrəmanı qəbul edirik, qəhrəman gəlir, qəhrəmanın yolunu gözləyirik. Bildiyimiz kimi aprel döyüşləri 44 günlük müharibə, müharibəyə böyük bir təkan idi və əsas qoyuldu, şanlı tarix yazıldı, 44 günlük müharibənin birinci pilləsi qoyuldu aprel döyüşlərində 2016-cı ildə və Lələtəpə, Seysulan yüksəkliyində gedən döyüşlərdə qəhrəmancasına şəhid olan qardaşlarımızla bir yerdə, yəni qardaşımızla bir yerdə Murad Mirzəyev şəhid olmuşdu, Samit İmanov şəhid olmuşdu, Rağıb Rucuv şəhid olmuşdu və çox saya biləm, Dilsuz şəhid olmuşdu. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Sözün əsl mənasında Azərbaycan ordusu əslində öz sözünü 2016-cı ildə dedi. Öz sözünü 2016-cı ildə dedi və bütün dünyaya bəyan elədi ki, mən öz torpaqlarımı azad eləyə bilərəm. Ondan sonra müzəffər ordumuz 44 günlük müharibədə bütün torpaqlarımızı azad elədi və şəhidlərimizin də ruhu şad oldu. Mənim aprel döyüşlərində ümumiyyətlə xüsusi təyinatlılar üçün o Pəncəli Temurov kim olub? İstəyədim onu. Siz... Mən o barada balaca bir nüans danışmaq istəyirəm. Pəncəli Temurovun şəhid olmasından sonra 7-sində bizim komandirimiz General Hikmət Mirzəyev evimizə gələndə güclü bir leysanlı bir gün idi. Dəhşət yağış yağırdı. General evimizə gələndə mən düşdüm, aşağıdan yol keçir, ayaqla qalxdı həyətimizə. Mən onu qolundan tutanda, yəni əlində tutdum belə, yıxılmasın deyə tutdum qolundan, çıxdı həyətə. Həyətə çıxanda öz əlini açdı, baxdı, deyə bilinir, sən Pəncəli Temurovun qardaşısan. Deyil, mən bura gələndə, deyil, bu dağları deyil, görəndə bildim ki, Pəncəli Temurov elə qəhrəmi kimi yetişdirən bu dağlardır. Həqiq, mən orada, burada yaşama elə özü bir qəhrəmanlıqdır deyə o sözü dedi və bildi ki, bu dağlar elə hər zaman qəhrəmanlar yetişdirir və öz sözündə də vurğuladı, dedi ki, 200-250 nəfərin içində söhbətlə dedi ki, şəhid Pəncəli Temurov onurğa sütunu idi
Xüsusi təyinatlığının onurğa sütunu idi. Və dedi ki, siz əgər onun 3%-ni bilirsinizsə, mən onun 97%-ni bilirəm. Siz onu, mənim kimi siz onu tanınmazsınız. Pəncəli Teymuru özün üçün, bəlkə də Azərbaycan xalqı üçün böyük bir qəhrəmanlıq məktəbi qoydu, getdi. Yəni, onu biz bu muzeylə davam elətdiririk və elətdirəcəyik, yaşadacaq, yaşayar. Pəncəli Teymurov ölməyib, Pəncəli Teymurov kimilər öz torpaqlarımızı qoruyacaq və öz sözünü həmişə dünyada deyəcək. Muzeyi necə oldu, yaratdınız? Bax, özünün fikri olub, ev tikirəm. Bəli. Muzeyin tikirişində, deməli, axırıncı qardaşman olduğum üçün bir dəfə gəlmişdi. Məzuniyyətə bir balaca zarafatla dedi, onlar mən həyatda özümə bir ev tikim, gəlim, burada yaşayayım, pensiyaya çıxandan sonra. Zarafat yana bunu dedi deyə, dedim, nə olur ki, ev digərsən, tikərsən, qardaşlıq yaşayarıq da. Gülümsədi, dedi, yox. Dedim, niyə? Dedi, yox. Yoldaşlarımız qoymaz da. Yəni, biraz ola bilər. Zarafat yana şey elədi, güldü, dedi, ola bilər bir-birinin saçını yolsunlar. Zarafat elədi mənə, elə onun bu sözünə görə, şahid olandan sonra anamız bizi yığdı, bütün qardaşları, bacıları yığdı, dedi, bəs o sözə görə biz burada bir ev tikək və o evi eləyək şahid Pəncəli Teymurovun ev muzeyi. Şükür Allahın böyüklüyünə elə başda böyük qardaşım Elbrus Teymurov olmaqla bu muzey tikildi, bu ev tikildi və ona düzdür, dövlət tərəfində müraciət eləmişik, inşallah Allahın köməkliyi ilə Mədəniyyət Naziri bu barədə xəbəri var, qəbulunda olmuşuq. İnşallah status veriləcək buna. Biz olmayandan sonra da bu ev, bu muzey yaşayacaq, əbədi Azərbaycanın tarixində öz sözünü yaşaya-yaşaya deyəcək.